uçuruma gelir ki bir abırçıla tersine gelir. Bu kızlar oğlan olur, oğlanlar kız olur indi. Bunu sana kim öğrendim? Sen oğlansan beğen. Oğlanlar da oriental olarak soyunurlar. Bazı meclislere gelsen oğlan yarı oriental olarak soyunur. Uşaqları bədbəxt edirlər bazı müəllimlər. Bir abırçılıq, bir abırçılıq. Doğru deyir. Oğlan uşağı qız kimi rəqs eləyəndə necə iyrənc görsənirsə, qız uşağının da oğlan kimi rəqs eləməsi eyni şeydir. Hər uşaq öz cinsinə uyğun olaraq böyüdülməlidir. Bəzi gənc valideynlər ağıllarını başlarına yığmalıdır və uşaqlarını qorumalıdır.